Mən Eldəniz Zeynalov uşaqlıqdan tanıyıram. Onun mozalanlarına baxırdım, kinolarına baxırdım. Amma heç vaxt fikirləşməzdim ki, o mənim qaynatam olar. Sözün düzü qismət olmayıb da, mən onu görüm. Qaynatam həqiqətən dözə bilməzdi Məmmədin xəstəliyinə. Çünki Məmməd həyat yoldaşım. Atasına o qədər gözəl şeylər danışıb, o qədər tərifləyib atasını. Həmişə deyirdi ki, atam vaxtsız gedib. Bəlkə də yaşasaydı, tam başqa cür olardı. Bəlkə də atam sağ olsaydı, mən bu şeyləri yaşamazdım, xəstəxanalara gedib gəlməzdim. Bəlkə də mənə nəsə elərdi, bəlkə mənə yaşadardı, onu deyirdi həmişə. Məmmədi, necə deyim, son nəfəsinə kimi onu ümidləndirirdim ki, yaxşı olacaq, yaxşı olacaq. Son nəfəsinə kimi aldatdım onu. 24-dü dekabrın gecəsi 12-yə qalmış idi. Uşaq artıq yemeyi deyə bilmirdi. Başını qaldırdı jestlə. Onu mən başa düşürdüm də jestlə. İradə deyir, mən ölürəm. Bir dəfə çöndü mənə. Uşaq can verirdi, mənə çöndü. Nəsə demək istədi. Mən bilirəm ki, 100% o bizə görə nigaran qala-qala getdi. İkinci dəfə can verəndə uşaq inanmadım. Hələ bilirdim ki, qorxulu bir yoxdayım həqiqətən. Həmişə deyirdi ki, mən olmasam sizə yaxın duran olmayacaq. Dil açmışam, alçalmışam, Məmmədə çalışmışam, ayağa qalxsın. Çünki yanımdadır parçası. Yenə də yataq xəstəsi olsa, mən yenə də ona baxarım, yenə də yetişdirərəm. Onun arzuları ürəyində qaldı. Həqiqətən deyərdim, getmə qal. Getmə qal. Sual verdi, səqiqdən əlimi babağımda deyəndi o. Çox şey var, çox şey bilmirsiniz. Ağlayanda üzüm qızarır, istəmə olmaz görsənim. Düşmənlər sevinməz. İndən Zeynab mənim babamdır. Mənim adım babam adıdır. İndən ismim, biz ara gitmişdik Zeynab babam. Məzara. Kimin məzarına? Babayın məzarına. Baba üçün darıxırsam ama qurban. Sadəcə bizim başqa adamındır. Yox, babamındır. Babam öldü. Amma yaxşı babadır. Mən həkim ilə babanı macerə etmişim. İnə olmuşdum, amma babam çox sosdur. Dəncə getmişdik. Basayın da tümüşdik. Pelikandan düşmüşdük. Baba üçün çox darıram.